Vəqf mədəniyyəti ayağa qaldırmaq mədəniyyətidir. Biz işığa şahid ola bilirik, tam, bütöv, vahid halda. Lakin işığı təşkil edən mütəşəkkil zərrələri müşahidə etmə iqtidarında deyilik. Ayağa qaldırmaq elə bir incə müşahidədir ki, görünməyəni görməyə öyrədir. Toxuma baxarkən ondakı dirənişi və meyvələri ümid və əminliklə müşahidə etməkdir ayağa qaldırmaq mədəniyyəti. İnsanı da bitki kimi yetişdirən yaradıcı hər zərrədə insana ibrət, nümunə yolları nizama salıb. Dağlarda özümüzü kəşf etmək üçün müxtəlif yollar yaratdığı kimi. Dağlarda yollar, torpaqda yollar. Qayaları parçalayan toxumlar varmış. Daşlaşmış qəlbi yumuşaldan, mərhəmətdən doğan sevgidir. Qəlbdən qəlbə yollar, dağlar arasındakı yollara bənzəyir. Həyat nişanəsi həyat əlamətini özündə ehtiva edərək ayağa qaldırır səpələnmiş toxumu. Sahiblənir dağlar dağlara, insan insana, qəlblər qəlblərə. Vəqf, vaqif etməkdir. Ayağa qaldırmaqdır. Ayağa qaldıranın qolundan tutmaq, iki nəfəri birdən qaldırmaqdır. Üzülük ödəyən hər qəlb yaxşılığı sahiblənməyi bacarandır. Dilək olduğunuz tək gənc budaq deyil. O budağın yükləndiyi hər meyvədə, hər toxumda var olmağı bacarır. Üzülük ödəyərək sahiblənən qəlb məsuliyyəti var. Üzülüklə xidmətçiyə xidmət edən könül sahibinin. Üzülük deməyin. Xeyrə, yaxşılığa təşəbbüs deyin. Üzülük deməyin. Gəncin xeyirlə yoğulan zamanı deyin. Üzülük deməyin. Xədicə ananın cığırı deyin. Üzülük deməyin. Bahar kimi İslam doğuşu deyin. Üzülük deməyin. Küləyə, doluya, sinə gərib saf-saf dağları sabit saxlayan zirvələr deyin. Zirvə olmaq rəsulların missiyasına dirək olmaqdır. Bir çağırış səslənir əsrlər öncədən. Çağırışa cavab verərək vəqf olmaq üçün, vaqif olmaq üçün. Ey insan, tut işığın, ziyanın, nura boyanmaq istəyənin əlindən. Ey insan, sən işığı görmək üçün işıq zərrələrindən xəbərdar olmalısan. Yaxşılığı yolçu edənin əlindən tut, qəlbinlə tut, təşviqinlə tut. O zaman bütöv işığı deyil, işıq zərrələrində görməyi bacaracaqsan. Üz olaq, yaxşılığa üz olanlara. O zaman sən də Xədicə ananın kərvanında bir sarvan olacaqsan. Çünki işığı təşkil edən kiçik-kiçik zərrələr var. Sən də işığa bir zərrə ol, üzülüyünlə.